Prezident İlham Əliyevin tapşırığı ilə Qarabağ bölgəsində sosial, humanitar, iqtisadi və infrastruktur məsələlərinin həlli məqsədi ilə baş nazirin müavini Şahin Mustafayev rəhbərliyi altında işçi qrup yaradılıb. İşçi qrup Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində məsələlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahı çərçivəsində fəaliyyət göstərir. İşçi qrupun tərkibinə iqtisadiyyat, əmək və əhalinin sosial müdafiəsi, kənd təsərrüfatı, daxili işlər, səhiyyə, elm və təhsil nazirlikləri Azərənəş Açık Səhmdar Cəmiyyəti, Azərşığ Açık Səhmdar Cəmiyyəti, Azərqaz İstehsalat Birliyi, Avtobus Yolları Dövlət Agentliyi və digər aidiyyətli qurumlar daxildir. Sentyabrın 20-sindən etibarən işçi qrup tərəfindən həyata keçirilən tədbirlər də açıqlanıb. Ötən gün Fövqəladə Hallar Nazirliyi tərəfindən Erməni sakinləri üçün 40 tonluq ərzaq məhsulları və gigiyenik vasitələrdən ibarət 2 yük avtomobili və 2 çörək dolu avtomobil fəaliyyətdə olan Ağdam-Məskəran Xankəndi yolu ilə yola salınıb. Erməni sakinlərinin ilkin tibbi yardım və qida təmin olunması məqsədi ilə Fövqəladə hallar Nazirliyi tərəfindən Ağdam, Füzuli və Kəlbəcərdə min nəfərlik çadır düşərgələri qurulub və ərazidəki polis qüvvələri, hərbi heyət və mülki işçilər tərəfindən erməni sakinlərlərə yerlərdə ilkin tibbi yardım və müvafiq dəstəy göstərilir. Sentyabrın 21-də Yevlaq şəhərində keçirilmiş görüşdə erməni sakinlərinin nümayəndələrinin xahişinə uyğun olaraq ilk növbədə bağçalar, təcili tibbi yardım və yanğınsöndürmə xidmətləri olmaqla yanacaq, sürtgü materiallarının göndərilməsi təmin ediləcək. Rusiya Məramlı qüvələri kontingentinin şəxsiyyətindən istifadəsi iləcədə sülh məramlılar vasitəsilə mülki əhaliyə çatdırılması üçün Laçın xankəndi yolundan ərzaq və gündəlik tələbat mallarının keçidi təmin olunur. Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən Ağda məskəran xankəndi və Laçın xankəndi yolu ilə ərzaq, dərman preparatları və uşaq qidasından ibarət yüklərin aparılmasına təşkilatın Bakı və Cenevrə ofislərinin xankəndidə olan alt ofisinə əlavə heyətin ezam olunmasına da şərait yaradılıb. Beynəlxalq Qırmızı Xaç Komitəsi müraciəti əsasında tibbi yardım ehtiyacı olan şəxslərin Ermənistana təxliyəsi üçün zəruri imkanlar da yaradılır.